Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 18-də Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, axşam tədricən kəsiləcəyi gözlənilir. Gün ərzində şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 14-16, gündüz 19 dərəcəyə dək isti, Bakıda gecə 14-16, gündüz 19 dərəcəyə dək isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütunu, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 13-17, gündüz 19-24 dərəcə, dağlarda gecə 3-6, gündüz 7-12 dərəcə isti olacaq.